Daxili İşlər Nazirliyi Kibercinayətkarlıqla Mübarizə Baş İdarəsi bank və bank olmayan bir neçə kredit təşkilatının rəsmi səhifələrinin oxşarını yaradaraq sosial mediada elanlar yerləşdirib aşağı faizli kreditlər təklif edən haker şəbəkəsinə qarşı əməliyyat keçirib. Əməliyyat texniki tədbirlər zamanı bir qrup zərərçəkənin kart məlumatlarının ələ keçirilməsinin üsul və vasitələrində oxşar elementlər aşkar edilib. Tədbirlərin davamı olaraq 500-ə yaxın şəxsə qarşı qabaqcadan əlbir olaraq kiberdələduzluqlar etməkdə şübhəli bilinən 23 yaşlı Kənan Qasımov və 30 yaşlı İmam İşməmmədov saxlanılıblar. TikTok və Instagram platformasında müxtəlif səhifələr yaradaraq mən pullu reklamlar etmişəm və pullu reklam vasitəsilə mənə çoxlu müştərilər müraciət edirdilər. Kənan Qasımovla birlikdə bank və bank olmayan kredit təşkilatının bənzər phishing saytlar yaratmışdıq və müştəri cəlb edirdik ki, oradan güya kredit əldə edəcəklər. Müəyyən edilib ki, bu şəxslərin yaratdıqları phishing səhifələrinin həqiqi elektron ünvanlarla vizual bənzərliyini aldanan zərərçəkənlər qarşılarına çıxan saxta elanların real olduğuna inanıb və aşağı faizli kredit təkliflərinə aldanaraq müraciət ediblər. Bundan sonra isə vətəndaşlar onlardan tələb olunan kart məlumatları, yəni CVV və OTP təhlükəsizlik kodlarını Kənan Qasımovla İmam İşməmmədova göndəriblər. Vətəndaşların kart məlumatlarını ələ keçirən Kənan Qasımov və İmam İşməmmədov asanlıqla onların hesabına daxil olub və maddi vəsaitləri talayıblar. Onlar izi itirmək məqsədi ilə həmin pulları qanunsuz onlayn kazino oyunlarına və müxtəlif hesablara köçürərək nağdlaşdırıblar. Saxlanılan şəxslər ilkin ifadələrində indiyə qədər bu yolla 400 min manata yaxın maddi vəsaiti ələ keçirdiklərini bildiriblər. Phishing linki təqdim edirdim. Həmin linkə daxil olub öz kart məlumatlarının 16 rəqəmini, CV-sini və bitmə tarixini daxil edirdilər. Bu yolla 500 nəfər vətəndaşı və 400 min manat pulu mənimsəmişəm. Kartda olan vəsaiti çəkib kazinoya yuyulmaq üçün vururduq. Bu yolla yüzlərcə insanları aldadıb pullarını oğramışıq. Faktla bağlı baş idarədə cinayət işi başlanılıb. Kənan Qasımov və İmam İşməmmədov cinayət məsuliyyətinə cəlb olunaraq barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Bir daha vətəndaşların diqqətinə çatdırırıq ki, kredit və ya bu kimi sorğularla bağlı yalnız Mərkəzi Bank tərəfindən lisenziya verilmiş maliyyə qurumlarına müraciət edilməlidir. Həmçinin şübhəli şəxslərə, səhifələrə və linklərə daxil olaraq kart məlumatları göndərilməməli, risk ehtimalı olan hallarla qarşılaşdıqda isə dərhal bu barədə polisə məlumat verilməlidir. Unutmaq olmaz ki, maddi təhlükəsizlik ilk növbədə fərdi məsuliyyət və ehtiyatlı davranışdan asılıdır.